Bugün 3 rayonun qaz təchizatında məhdudiyyətlər olacaq. Azərqaz İstehsalat Birliyinin məlumatına əsasən İsmailə rayonu ərazisində aşkar olunan qaz sızmalarının ləğvi və payız-qış mövsümünə hazırlıq işləri ilə bağlı olaraq bugün saat 9:00-dan 18:00-adək rayon mərkəzi və 28 kənddə qaz təchizatı dayandırılıb. Bundan başqa saat 10:00-dan isə qaz xətlərində müəyyən quraşdırma işləri, şəbəkəyə birləşdirmə və qaz sızmalarının aradan qaldırılması məqsədi ilə Göyçay rayonunda 19 yaşayış məntəqəsi, Şəmkirdə isə 1 qəsəbə və 7 kənddə qaz təchizatı dayandırılacaq.